Deyirlər ki, ağlama bəsdir. Necə ağlamayım, millət ağlayır. Başımızın üstündən tufanlar əsdi. Xalqıma edilən zillət ağlayır. Bizim haqlarımız tam təkərləri altında əzilib, qana batıbdır. Qırılıb vətənimin iqidərləri. Qatil gülləsinə qurban gedərkən gözlü sabaha dikdi şəhidə. Üçrəngi bayrağı öz qanları ilə Vətən torpağına çəkdi şəhidlər. 20 yanvar gələndə qəlbimiz küskün olur. Ağlayırıq, küsürük, ruhumuz üzgün olur. 20 yanvar gələndə şəhidlər xiyabanı bürünür qərənfilə, oxunur əl-fatihə. Millətimiz ağlamasın qoy şəhidlər önündə. Gözündən yaş axmasın şəhidlərin önündə. Al qana bulanır bütün küçələr, bu qanlı 20 yanvar gecəsi, sökülüb dağılır bütün döngələr, bu qanlı 20 yanvar gecəsi, ağlayır analar, ağlayır vətən, biganə qalmayır, yollardan ötər, nə qədər şirindir, gör ala vətən, bu qanlı 20 yanvar gecəsi. Həyatımda ilk dəfə bu qədər qan görürdüm, qızıl qana bələnmiş, sökülən dan görürdüm. Qan içində çalxalanan Azərbaycan görürdüm. Yerdən, göydən, dənizdən axırdı şəhid qanı. Həyatımda heç zaman belə dərd görməmişdim. Dərdi belə amansız, belə sərt görməmişdim. Mənim düşmənim qədər mən namərd görməmişdim. Namərdlərin başında çaxırdı şəhid qanı. 20 yanvar gecəsi, xalq səsi, güllər səsi, qanlı şənbəyə döndü. Bakının hər küçəsi, 20 yanvar elə gün, yasaq oldu toy düğün, xalqın heç vaxt unutmaz o günündə gördüyün. Şəhid balanın ruhu sinəsi yara bağlar, siz də ağlayın dağlar, duysun şəhid anası, qara saçları dəndən, ağardı dərd kədərdən, qürrələnən hərdən vətən, duysun şəhid anası. Qərənfil şəhid qanı, ağla qərənfil, ağla, ağla innət dünyana, ağla qərənfil, ağla, ağla ürək boşalsın, səsin göyə başalsın, ağla dağlar yumuşalsın, ağla qərənfil, ağla. Döyüş başlayarkən vətən çağırdı, hava qara buludunu, yağış yağırdı, ailənlə vidalaşa gitmək olurdu. Getdi vətən uğrunda iqid şəhidlər. Geri çönüb babamda atamı gördüm. Arxamca su atam, anamı gördüm. Yatarkən yuxuda babamı gördüm. Görmədi balası iqid şəhidlər. Sinə gərib dünyanın payızına qışına, həmişə qərq olubdur gül çiçək yağışına, şəhidlər xiyabanı. Məzarlar doğuma yaxın, məzarlar yan yanadır, övladlarına ağı deyən müdrik anadır, şəhidlər xiyabanı. Oldu Bakıda Kərbəla tufan, Allah, ağlamaq olub millətimin hər an, Allah. Güllər səpilib yollara, minlər səni, Allah. Göz yaşı axır, cüşəy, xiyabana şəhidlər. 20 yanvar gecəsi. İnsanlara zülm etdilər, küçələrdə sürüdülər, qan gölünə bürüdülər o 20 yanvar gecəsi. Qadın, körpə demədilər, yüzlərlə can öldürdülər, müsibətlər törətdilər o qanlı yanvar gecəsi. Bu canınızın azadlığı üçün, bu canınızın zirvə günü, o babanızı səhdirdənin, göyədən millətin zərvə günü. Bu gün minlərlə gələn yolların zaman açan hüquq qapısıdır. Haqqı istəyəmət olunan şəhfür keçdirin nur qapısıdır. Bu belə. Parlaq yanan çıraqlar, şəhidlərdir şəhidlər, ad yerim, yurd yerim, şəhidlərdir şəhidlər. Göydə yanan ulduzlar, şəhidlərdir şəhidlər, düşən axşam sabahlar, şəhidlərdir şəhidlər. Zalim ölməsin zülümləri ilə,
min bir böhtanıyla, min bir şeyilə, həqiqət uğrunda ölümləriylə, ölümü kamına çəkdi şəhiddə. O şənbə gecəsi, o qətil günü, mümkünə döndərdi çox nəmümkünü, halqın qəlbindəki qorxu mümkünü, o gecə dağıdıb söhdü şəhiddir. Vətən bitör bir olacaq, yurtlar əziz pir olacaq, gələcək o il mənim. Bülbül havalanıb uçmur, inciyib də gönçəm açmır, daha qızlar dərib qaçmır, qərib seyib gülüm mənim. Azərbaycan torbağı bir gecədə talandı, o şənbə gecəsində sinəndə ot qalandı. Anaların bağına çəkildi bağda, olur əfəndərdə Azərbaycan Hər zillətə, dördü hər şeyə, bu dünyada mənim haqqım var deyə, küçüləni xalq edən müqabiləyə, qanı ilə qolunu çəkdi şəhidlər. Əlindəki bayrağı, müstəqilliyimizi, xoşbək xəyallarımızı sizə borcluyuq biz şəhidlər. Biz sizə unutmuruq, unutmayacaq olun. Allah sizə rəhmət eləsin, şəhidlər.